Bir sözlə mən maraqlı məhsulları çox xoşlayıram və tapazda nə bilə bir şey tapdım. İti qovan. Deyilənə görə itləri habındakı ultrasas ilə onlara heç bir zərər vurmadan uzaqlaşdırırsan. Həmçinin it təlimçiləri də habından istifadə edir. Heç nə cəyək yoxlayaq görək haqqı söhbətdir yoxsa fuflo. Dedim elə ilk başlayayım skuter sürərkən mənim üstümə hürən itdən. Vay, deyəsən işləyirmiş. Daha dəqiq test eləyək. Hey, abı nə səsdə adam nə səvləni işləyir. Yo yo, nəsə var. Özümü lap əzazili insanlar kimi hiss elədim. Maraqlıdır, bəzi itlər daha həssas reaksiya verirdi. Amma həblə qəzəbli itlərə onlara heç bir zərər vermədən uzaqlaşdırmaq üçün əladır. Bəzən həblə nəsə zəif təsir eləyən itlər də olur. Həmçinin söhbət balaca çubuşlara da elə də çatmır. Pişıqların isə vapşin vecinə döyül. Qardaşımsan, Ceyv abı səy-səy şeyləri pul vermə. Harda həştürüm, hüştürüm şeylər var, habından çıxır da. Deyirəm, bəzilərində habı ilə it kimi qovmaq olsaydı.